Öləndən sonra doğulmaq qadağan olundu. Çinə gedib ölsəniz, nə badə yenidən dirilməyin. Orda yenidən doğulmaq sizi azadlıqdan məhrum edə bilər. Zarafat Briyana ölkədə reinkarnasiyanı, yəni ölümdən sonra yenidən dünyaya gəlməyi qadağa edən qanun qəbul edilib. Qanun ölkədə hər kəsə istisnası şamil edilir. Amma bugünkü biliklər və reallıqlar üçün mistik səslənən qərarın ən əsas hədəf kütləsi isə buddist rahibləridir. Daha dəqiq desək, Çin bu qanunla Buddanı nəzarətdə saxlamağa çalışır. Qanuna əsasən bu buddanın yenidən doğulduğu iddia edilən manastır qeydiyyat yeri üzrə Dini İşlər İdarəsinə ərizə verməlidir. Hazırda Tulku rahiblərinin buddası Dalai Lama'dır. Çin hökuməti öləndə Dalai Lamanın doğulacaq buddası haqqında arayış təqdim etməyini istəyir. Dalai Lama isə uzun müddətdir Çin hökuməti ilə konfliktdə olduğu üçün Hindistanda yaşayır və bu qanuna münasibət bildirərkən deyib ki, mübahisələrə son qoymaq üçün növbəti həyatında Çində doğulmayacaq.